Qarabağ, Azərbaycanın ürəyi, tariximizin və mədəniyyətimizin beşiyidir. Bu torpaqlarda əsrlər boyu xalqımızın səsi, nəfəsi, ruhu yaşayıb. Amma 1990-cı illərdə baş verən 1-ci Qarabağ müharibəsi bu sakitliyi pozdu. Minlərlə insan doğma yurdunu tərk etməyə məcbur qaldı. Kəndlər boşaldı, evlər dağıldı, torpaqlar işğal olundu. Lakin bir amal dəyişmədi. Qarabağ Azərbaycandır. 27 sentyabr 2020-ci il Ermənistan Silahlı Qüvvələrinin təxribatına cavab olaraq Ali Baş Komandanımızın əmri ilə Azərbaycan ordusu əks hücuma keçdi. Xalq, ordu və dövlət bir yumruq kimi birləşdi. 44 gün davam edən Vətən müharibəsi xalqımızın şərəf və qəhrəmanlıq salnaməsinə çevrildi. Hər gün yeni bir qələbə xəbəri gəlirdi. 4 oktyabrda Cəbrayıl, 9 oktyabrda Hadrut, 17 oktyabrda Füzuli, 20 oktyabrda Zəngilan, 25 oktyabrda Qubadlı şəhəri azad edildi və nəhayət 8 noyabrda Qarabağın tacı Şuşa şəhəri azad olundu. Tarixi bir gündə Azərbaycan xalqına bu müjdəni vermək mənim həyatımda bəlkə də ən xoşbəxt günlərindən biridir. Əziz Şuşa, sən azadsan. Əziz Şuşa, biz qayıtmışıq. Əziz Şuşa, biz səni dirçəldəcəyik. Şuşa bizimdir. Qarabağ bizimdir. Qarabağ Azərbaycandır. Kucağına canım